Gənc Olimpiya İdman Klubunda növbəti dəfə judo bölməsinin üzvləri üçün master-klass təşkil olunub. Klubun yetirmələrinə yenə tanınmış tatami ustaları ustad dərsi keçiblər. Müxtəlif yaş qruplarına əhatə edən 50-dən çox uşaq və yeniyetmə judoçu ilə görüşü Azərbaycanı dünya, Avropa və Olimpiya oyunları kimi nüfuzlu yarışlarda layiqincə təmsil edən Rüstəm Oruzov və Nicat Şixəlizadə gəlib. Uşaqlar, bax, bugün gələnləri tanıyırsınız, kimlər də olar? Rüstəm Oruzov, Nicat Şixəlizadə. Onları harada görürsünüz siz? Həridə. Televizorda yəqin görürsünüz. Mən televizorda onları çox görmüşəm. Mən də görmüşəm. Mən də görmüşəm. Onlar kimi gələcəkdə idmançı olmaq istəyirsiniz? Bəli. 2 saatdan çox davam edən məşğələdə Rüstəm Orucovla Nicat Şixəlizadə illərlə yığdıqları təcrübəni master-klass iştirakçıları ilə bölüşüblər. Onlar öz şah fəndlərini göstərməklə bacarıqlarını nümayiş etdirib, fəndlərin dəqiq yerinə yetirmək üçün tövsiyələrini veriblər. Az yaşlılar da təcrübəli həmkarlarının hərəkətlərini təkrarlamaqla göstərilən fəndləri mənimsəməyə çalışıblar. Gəncədə çox yaxşı idmançılar var. Yəni, Mövod Miraliyev kimi, Olimpiya Fizirovu, Toğrul Əsgərov da Olimpiya çempionu. Yəni, Gəncədə həmişə yaxşı idmançılar çıxıb və mən bura indi baxıram bazı gənc uşaqlara, yəni çox perspektiv uşaqlar var. Biz Nicaş Xəzədən gəldik, bura öz texnikamızı göstərir, öz fəndlərimizi göstərir gənc uşaqlara. Tutaq ki, mən uşaq olanda həmişə sevinirdim ki, mənə kimsə gəlir, böyülərdən Yelçin İsmailov, Yamilov Miraliyev, Əziz Mehmanov yaxınlaşa fənd göstərir, mən çox sevinirdim. Araz müəllimin təklifi ilə biz də istədik ki, gələk bu yeniyetmə, gənc judoçulara biz öz bacarığımızı göstərir. Əlbəttə ki, bu tədbirə layiq bir hərəkətdir, tədbirə layiq bir addımdır ki, biz necə deyim, böyük idmançılar əlimizdən gələn, yəni bildiyimizi balaca idmançılara, judoçulara öyrədə bilək. Yəni bütün yəni məndən başqa, yəni digər judoçu dostlarıma da, yığma komanda üzərinə də yəni bu addım atmağa dəvət edirəm. Sevimli idmançılarını yaxından canlı görmək, eyni tatamini bölüşmək və onlardan bilmədiklərini öyrənmək uşaqlar üçün hər zaman ələ düşməyən fürsət olub. Bugünkü gün bildiniz ki, Azərbaycan judosu çox güclüdür. Demək olar ki, Olimpiya ikincisi, Olimpiya çempionumuz, Dünya Avropa çempionları var. Bunun üçün də bizim yeniyetmə gənc idmançılara belə bir idmançıların stimuldur. Hər dəfə yarışlarda onlara baxırlar, sevdiyi idmançılardandır. Ondan da öz fəndlərini bizim o yeniyetmə gənc idmançılar istəyir ki, öyrənmək və eləyirlər məşqdə, tam eləməsə də onun fəndi belə bir texnika idmançılardan bizim yeniyetmə gənc idmançılarımız, klubun idmançıları çox şey öyrənirlər. Bugünkü onlara gəlməyi bu idmançıların ötəri bir bayramdır. Qeyd edək ki, Gəncə Olimpiya İdman Klubu tərəfindən yerli judoçuların bilik və bacarığının artırılması, bu idman növünün inkişafına dəstək verilməsi məqsədi ilə tanımış idmançıların nizami yurduna dəvəti artıq ənənəvi xarakter alıb. Belə ki, bundan öncə stat dərsləri üçün Orxan Səfərov və Gürcüstanlı Beka Givinaşvili Gəncədə olub. Azad Rəfi, Elçin Rəhimoğlu, Gəncə.